Bakının Nizami rayonunda oktyabrın 9-una keçən gecə Qantel Ələkbərova Cavahir Telman qızının qətl alətinə çevrilib. Bu barədə Oxaza rayon hüquqi mühafizə orqanlarından məlumat verilib. 36 yaşlı qadın saat 04:00-də öldürülüb. Cinayətdə onun həyat yoldaşı 1965-ci il təvəllüdlü Ələkbərov İlham Mitəli oğlu ittiham olunur. Cavahir Əkbərova başından aldığı Qantel zərbəsi nəticəsində ölüb. Bu əməldən sonra kişi Şəki rayonuna gedərək daxili işlər orqanına təslim olub. Xatırladaq ki, daha əvvəl kütləvi informasiya vasitələrində ər arvadına 18 bıçaq zərbəsi vurduğu haqqında məlumat dərc olunsa da, onun həqiqətə uyğun olmadığı ortaya çıxıb. Faktla bağlı istintaq davam edir. Qeyd edək ki, ayın əvvəlində Bakıda 2 cinayət hadisəsi baş verib. Hər iki halda zərər çəkənlər gənc qadınlardır.